sevginin nə olduğunu bilməzdim. Sevginin çox güclü imiş təsiri, gözəlim səni sevən gündən, məni etmisən sevginin əsri. Deyirsən ki, unut məni, sənsiz yaşaya bilmərəm tək, unutmağımı istəyirsənsə, gəlib məni öldürəsən gərək. Tüstü duman yaranır otağımda, dərdimlə baş başa qalıram. Sən yatanda şirin yuxuda, fikrə gedib səni yada salıram. Sən olan dünyada tək qalmışam, məni dərdə qəmə salansan. Bir söz deyim saxla yadında, məndən başqasına haramsan. Çox insanlar kimi mən də həyatımı yaşayırdım sadə, səni görüb sevdiyim andan mənə sirdaş olub dubadə. Gecələr göyə baxsan bir anlıq, görərsən aysız olmaz gecə, sualıma cavab verməliyim, mən sənsiz yaşayım necə? Səni qəlbimə hakim etmişəm, sənin üçün açılıb bu uzanan əl, cəhizin lazım deyil mənə, bir Quran götür yanıma gəl, bir Quran götür yanıma gəl.